Sizinlə yenə mən nevroloq və neyromodulyasiya mütəxəssisi Leyla Şahbazova. Gəlin bu günləri nədən danışaq? Nevroloq qəbulunda nələr baş verir? Çünki nevroloqa müraciət etmək çoxlarınızı narahat edən bir durumdur və orada nə baş verəcəyindən xəbərsizsiniz. İlk növbədə qəbula gəldiyiniz zaman bizim üçün önəmli olan anamnezdir. Yəni ki, ətraflı məlumat. Burada siz şikayətlərinizi danışırsınız. Xəstəliyiniz nə zaman başlayıb? Neçə müddətdir davam edir? Şikayətləriniz artıbmı, azalıbmı? Xroniki xəstəlikləriniz varmı? Buna qədər müalicə alıbsınızmı? Bütün bunları cəm şəkildə tam olaraq ifadə etdikdən sonra artıq keçirik daha sadə müayinələrə. İlk növbədə refleksləriniz yoxlanılır. Əzələ gücünüz yoxlanılır. Koordinasiya, yaddaş və bu kimi nevroloji müayinələr aparılır. Daha sonra əgər sizə lazımdırsa, instrumental, yəni MRT, EEG, MEG və başqa instrumental müayinələrə yönləndirmə ola bilər və ya qan analizi istənilə bilər sizdən. Daha sonra bütün bunlar cəmləşdirilərək sizə düzgün diaqnoz qoyulur. Yəni nəzərə alın ki, məqsədimiz sizi dərmanla yükləmək deyil. Sizə doğru düzgün diaqnoz qoyub müasir müalicə metodları ilə sizi bu durumdan xilas etməkdir. Unutmayın ki, zamanında qoyulan düzgün nevroloji diaqnoz həyatınızı dəyişdirə bilər. Mövzu ilə bağlı suallarınızı şərh bölməsində yaza bilərsiniz. Daha ətraflı nevroloji xəstəliklər barəsində məlumat almaq istəyirsinizsə, o zaman kanalıma abunə olun.